bana boynu bükük çiçekler. Sana gitmeyen sayah gelmez yüreğler. Mezarlar sıra sıra baştaşları yalvayan. Bu torpakta uyuyor saysız yiğit kahraman. Şehitler hiyabanı kalbimizin yaşları. Niçel seven yüreğin nakan çatır taşları. Şehitler hiyabanı tarihin düğünleri. Milletin mehme çok düşünen beyinleri. İnsanlar, tələbələr, ziyalılar, siravi vətəndaşlar Bakıya yeridiləcək qoşunların yolunu kəsmək üçün şəhərin şimal qapısındakı meydana, küçələrə toplaşmış sipər qurmuşdurlar. Bu mərdliyin, vətən sevgisinin ən yüksək zirvəsi idi. Nə havanın soyuğu, nə də həyəcanlı xəbərlər insanları çəkindirmirdi. Əksinə, sıralar daha da sıxlaşırdı. Qanlı 20 yanvar faciəsi 131 nəfər soydaşımızın həyatına son qoydu. 744 nəfər bu və ya digər dərəcədə xəsarət aldı, yaralandı. Fəqət 20 yanvar tariximizin yalnız faciə deyil, həm də şərəf, ləyaqət səhvəsidir. Dünya Azərbaycan xalqının ümumili məsələlərində birləşərək qətiyyət nümayiş etməsinin müstəqillik, azadlıq uğrunda şəhid vermək əzminin şahidi oldu. 20 yanvar Azərbaycan vətəndaşının yaddaşına müstəqilliyin qazanılması uğrunda mübarizələrin zirvəsi kimi əbədi olaraq həkk olmuş bir tarixdir. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim yağlayım mı, adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən ağartma. Gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma alışma. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Titrək əllərinlə alıb kəşlini. Ah çəki bağlama şəhid anası. Dizlərin üstündə əlib belini. Sənlər tərs çağlama şəhid anası. Baxırsan gəldiyi çığıra izə, quzu otardığı çəmənə düzə. Yaralı çanını hey üzə üzə, dünyanı dağlama şəhid anası. Ruhu yıldırımda şimşəklərdəndir, Qarabağda əsən küləklərdəndir. Həsrətli, ümidli ürəklərdəndir, çox matəm saxlama şəhid anası. Nə deyim, nə yazım, qələmim donur, İlhamın dünyası odlanır yanır. Sənin dözümündən yağılarsınır, qara şal bağlama şəhid anası.